Bu adam heç bir fəxri ad almadı, ancaq bugün onunla fəxr edənlərin sayı milyonlanadı. Bu adam Aslan İlyasovdur. O 1948-ci ildə mayın 22-sində Salyan şəhərində anadan olub. Onu sadə bir qarmon ifaçısı obrazından çıxaran, böyüdən, yaddaşlara həkk edən həm də özünü yazdığı musiqilər idi. O Aslanı, Həyati, İndira Qandi, Səlyanı, Ülviyə rəqsləri ilə böyük məşhurluq qazanıb. Musiqiçinin Azərbaycan Dövlət Televiziya və Radiosunun videoteka və fonetikasında ifa etdiyi 30-a yaxın musiqinin lent yazıları saxlanılır. Onun 22-si musiqiçinin bəstələdiyi rəqslərdir. Repertuarından savayı heç nə çalmağı sevməyib. İfaçının 1994-cü ildə Tehran şəhərində kompakt kaseti satışa buraxılıb. Aslan İlyasov öz zəhməti hesabına 5 hektarlıq bağ əkdirib. Bu bağdakı ərazini saxlamaq üçün o Bakıdakı evini satıb. Yoldan keçən insanlara açıq olan bu bağda eyni zamanda məkid də tikdirib. Ailə üzvlərinin dediyinə görə 1988-ci ildə salınan bağdakı hər bir ağacı musiqiçi öz əlləri ilə əkib. Bağı salmamışdan görərdim ki, kimsə ağacları kəsir, deyirdim ki, bu təbiətə hücum çəkmək deməkdir. Təbiətə hücum çəkmək öz sağlamlığına hücum çəkməkdir. Azadlıq hərəkatı zamanı o azadlıq meydanında çadır quraraq Salyandan meydana ərzaq gətirilmiş. Oradakı insanlara hər cür yardım göstərməyə çalışırmış. Tez-tez cəbhə bölgələrinə əskərlərin yanına gedib konsertlər verilmiş. Hətta cəbhə bölgəsində əskərlərə konsert verərkən sənətçi dostlarına tapşırıb ki, musiqinin səsini daha da artırın, düşmən görsün ki, biz ölməmişik, varıq. Rayon toylarının birində iştirak edəndən bir həftə sonra Aslan İlyasova zəng gəlir. Zəng vuran toy sahiblərindən biri olur. O bildirir ki, toy kasetinə yenicə baxıblar və Aslan müəllimin ifasını hədsiz dərəcədə bəyəniblər. Toy adamları Aslana verilən pulun azlığı narahat edib. Onlar xahiş ediblər ki, görüşüb ona əlavə zəhmət haqqı versinlər, səhvlərini düzəltsinlər. Ancaq o, bu təklifə razılaşmayıb. Toy adamları bir ay ona zəng ediblər. Musiqiçi isə hər dəfə bir bəhanə ilə yayınıb. Nəhayət bir gün onun iştirak etdiyi toya gələn adamlar ona iki böyük qızıl medal bağışlayıblar. Aslan İlyasovun sevilən musiqilərindən biri də İndira Qandi rəqsi olub. Musiqiçi bu rəqsi İndira Qandi öləndə yazıb. Özü müsahibələrində bu barədə deyir. O qadın öldürüləndə mən pərişan oldum. Ağbirçək bir qadın idi, öldürdülər. O zaman diyana bilmədim, bir rəqs yazdım. Adını da qoydum İndira Qandi. Bu rəqs də dövlət fondundadır. Axır vaxtlar mobil telefonlara da qoyublar. Yəqin ki, Allah da belə ilahi havaları elə bu cür insanlara qismət eləyir. Əgər bir rayon uşağı durub 1000 kilometrlərlə uzaqda öldürülən bir insana görə kədərlənirsə, ağlayırsa, demək, ilahi mükafatını da alacaq. Aslan İlyasovun qarmonuna bir çox məşhur və vəzifəli insanlar medalyon sancıblar. Bunlardan biri də General Məhərrəm Əliyev olub. Musiqiçi bu barədə xatirələrində deyir, Məhərrəm Əliyevdən tutmuş digər generallara kimi hamısı mənə qızıl medalyon hədiyə edib. Görürdülər ki, puldan qaçıram, çıxış yolunu qızılda tapırdılar. Aslan İlyasov xalq tərəfindən sevilsə də heç bir fəxri adı olmayıb. Buna görə musiqiçi son illər çox pərişan idi. Bugünkü xalq artistləri var ha, Aslan meydanda olanda onların çoxu dünyaya gəlməmişdi. Amma efirə çıxmaları ilə fəxri ad almaları bir oldu. Görəsən bu necə olur? Mən traktorla bölgələrə gedib konsertlər vermişəm. Müharibə dövründə bölgələrdə olmuşam. Hamısının video görüntüsü var. Konsert verib əldə etdiyim pulu imkansızların hesabına köçürmüşəm. Ancaq gedib kiminsə qapısını döyüb, kiməsə yalvarmamışam ki, mənə fəxri ad versinlər. Mən adı xalqımdan almışam. O adla da qəbirə gedəcəm. Bu boyda da haqsızlıq olmaz. Dünyaya gəlməyimə peşmanam. Adam nifrət edir. Azərbaycan tarixində atılmış 5 ən yanlış addım kitabı 3-cü dəfə nəşr olunub. Kitab çatdırılma yolu ilə satılır. Metrolara çatdırılma pulsuzdur, eyni zamanda rayonlara çatdırılma mövcuddur. Əlaqə nömrəsi 050-291-78-98. Xəstəliyi ilə bağlı bir neçə dəfə əməliyyat olunan musiqiçi avtomobilini satışa çıxarıb. Ancaq efirdən bu xəbər alan dostları onun maşınını satmasına razı olmayıb, növbəti əməliyyat xərclərini özləri ödəyiblər. Oğlunun sözlərinə görə ömrünün son günlərində sənətçinin yanına Ənvər Sadıqov və Sadıq Zərbəliyevdən başqa heç kim gəlməyib. Deyilənə görə musiqiçi bir çox zərərli vərdişlərlə yanaşı, içkini də çox sevirmiş. Xəstəliyinin yaranma səbəbi də
elə pis vərdişlərə aldəşiliyi olub. Sənətçi yatağa düşməzdən əvvəl müalicəsinə lazım olan məbləği qazanmaq üçün toylara gedmək məcburiyyətində qalır. Onun xəstəliyini bilən insanlar bir mahnı ifa etmək üçün onu toylarına çağırır, əvəzində böyük məbləğdə pul verirlərmiş. Aslan İlyasov qaraciyər sirozundan əziyyət çəkib. Bir neçə dəfə ölümdən qayıdan musiqiçini son dəfə xəstəxanadan evə gətirəndə öləcəyini güman edərək üzü qibləyə tərəf çeviriblər. Lakin musiqiçi bundan sonra da bir neçə ay yaşayıb. Aslan İlyasovun xəstəliyi ölümcül olsa da o heç bir dövlət qurumundan, vəzifəli şəxslərdən kömək istəməyib. Onun son arzularından biri isə ölməzdən əvvəl Zeynəb Xanlarovanı görmək olub. Ölümündən bir neçə gün əvvəl sənətçi göz yaşları içərisində bu sözləri deyib. Sənət dostlarım əvvəllər içki içəndə gəlirdilər. İndi yatağa düşmüşəm, qapımı döyən yoxdur. Uşaqlarımın toyunu görə bilmədim. Ölmək istəmirəm. Qoymayın ölüm. Sənətkar 22 dekabr 2013-cü ildə Bakıda vəfat edir. Salyan qəbristanlığında dəfn olunur. Ömrün dəyəri uzunluğunda deyil, izindədir. Aslan İlyasov ömrünü dərininə yaşayanlardan oldu. Ona görə də adı musiqilərinin qanadlarında uçur. Şəxsiyyətinin ağırlığında qəlblərə möhür qoyur. Onu sevənlər təmənnasız insanlardır. Təmənnasız sevgilər isə əbədi yaşayır. Ruhun şad olsun, sənətkar.